şəhid Süleyman Süleymanovun xatirəsinə mini futbol üzrə turnir keçirilib. İdman tədbirində şəhidin valideynləri, yaxınları, Qarabağ qaziləri, veteranlar və rayon ictimaiyyətinin nümayəndələri iştirak edib. Əvvəlcə şəhidin məzarı ziyarət olunub, xatirəsi yad edilib, ruhuna dualar oxunub. İki gün davam edən turnirdə Qazax şəhər bir salı tam orta məktəbin komandası birincilik əldə edib. Qalib komandalar gələcəyin təşəbbüsü ictimai birliyinin təsis etdiyi diplom ve medallarla mükafatlandırılıb. Bu oyunları Azərbaycan Respublikasının Gənclər Fondunun dəstəyində Gəncəyin Təşəbbüsü Maarifləndirmə İctimai Birliyi şəhidimiz Süleyman Süleymanovun xatirəsinə həsr olunmuş mini futbol turnirinin açılışı və final görüşündəyik. Turnirdə 12 komandanın 150-yə yaxın idmançısı iştirak edirdi. Turnirin bu cür layihələrin ümumiyyətcə əsas məqsədi gənclərin vətənpərvər və sağlam ruhda böyüməsidir. Biz çalışırıq ki, gəncləri pis yollardan, pis vərdişlərdən uzaqlaşdıraq və idmana cəlb edək. Qeyd edək ki, turnirə 12 komandanın 150-yə yaxın idmançısı qatılıb, yekunda qalib komandanın futbolçuları, şəhid Süleyman Süleymanovun valideynləri və turnirin iştirakçıları ilə xatirə şəkli çəkdiriblər. Şalə Bayramlı, Kamran Əskəparalı, Rüfət Tağıyev, Səs TV, Qazax.